12 avqust Mantonun 5-ci filialı Gəncik Molda müştərilərin istifadəsinə verildi. Burada əsasən keçi südündən hazırlanmış maraş dondurması və türk mətbəxi üstünlüyü təşkil edir. Mantonun açılışı ilə bağlı 5-ci filial meneceri Nəzərov Ramil açıqlama verdi. Dediyimiz kimi bu gün Mado açılışını etdi. Gəncik Molda artıq 5-ci filialımızdır ki, bu günləri bütün qonaqların üzünə açıldı. Biz bilirik ki, Mado dünya şöhrəti bir brenddir. Mado'nun 3 əsrlik tarixi vardır. Mado Maraş dondurmasının kiçildilmiş formasıdır. Bugün dünyanın 300 yerində filiallarımız vardır. Bu dondurma bildiyimiz kimi dadı ilə, ləzzəti ilə şöhrət qazanmışdır. Ahır dağlarının ətəklərində bəslənən keçilərin südündən hazırlanır bu dondurmalar. Və Mado nəinki dondurmaları ilə, hətta türk mətbəxinin bütün inciləri, türk şirniyyatı ilə məşhurdur. Və bugündən itibarən 8:00-dan 20:00 kimi Azərbaycanda olan 5-ci filialımız Gəncimov bütün qonaqların üzünə açıqdır və mən olmaqla və bütün personalımız ruh yüksəliyindən bütün qonaqlarımızın üzünə səbirsizliklə gözləyir.